hər kəsə salam. Bu gün sizə Dr. Sona brendinə aid olan üz tonikləri haqqında danışmaq istəyirəm. İlk növbədə tonik nədir? Bunu öyrənək. Tonik üzümüzdə yaranan kirlərin, yağlanan dərinin təmizlənməsi üçün bir vasitədir və ən əsası da məsamələrdə qalan kirlərin və makiyaj qalıqlarının təmizlənməsi üçün məhz tonikdən istifadə olunur. Sizə məsləhət görə biləcəyim 2 məhsul vardır ki, Dr. Sona brendinə aid olan Biri aloya vera tərkibli, digəri isə çay ağacı tərkibli. Aloya vera tərkibli əsasən yaşlanmanın sürətini azaldır, qırışları azaldır, yaraları sağaldır və dərini nəmləndirir. Digəri isə çay ağacı tərkibli, əsasən problemli dərilər üçün nəzərdə tutulmuşdur. Sızan damarların yaranmasını qarşısına alır, cizəllərin yaranmasını qarşısına alır, dərini nəmləndirir, sakitləşdirir və matyaj qalığılarını zərif bir şəkildə təmizləyir. Və toniki ki çoxunuz önəmsiz hesab etsəniz də dəri təmizliyinin ən vacib elementlərindəndir. Bəlkə də dərinizdəki bir çox problemin də səbəbi toniki istifadə etməməyinizə görədir. Üzümüzü gellə nə qədər yüksək misellyar su ilə də təmizləsək, sonda toniklə siləndə yenə də makiyaj qalığılarının çıxdığını görəcəksiniz. Hətta makiyaj etmədiyiniz gündə belə gecə yatmazdan əvvəl üzünüzü toniklə silin.